birinci grup 50. Oğlum da birinci grup 50'di. Avqustun 28-də Gəncədə evi ola-ola atılışır Şahin. Ayın 28-də Gəncədən Bakıya gəlib. Ona aid olmayan, atamın ona vəsiyyət eləmədiyi qanunsuz yolla 2 otaqlı evi söküb. Əlavə də 1 otaqlı vardı. Onu da söküb qanunsuz şəkildə ev dikib. İkinci qrup əlilliyi olan Elxan Əhmədov Kanal 13-ə şikayət ünvanlayıb. Şikayətçinin sözlərinə görə Atakişiyev Şahin adlı şəxs onun ata mülkünü qanunsuz olaraq söküb, yerində başqa ev tikib. Elxan Əhmədovun sözlərinə görə o problemi ilə əlaqədar olaraq dəfələrlə əlaqədar qurumlara şikayət etsə də problemi həll olunmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bu barədə dəfələrlə şikayət eləmişəm. Baş şəhər baş icra hakiminə şikayət eləmişəm. Yazılı sürətlə bildirmişəm də. Beləsində danışmışam ki, şikayətimi eləmişəm. Ona baxılmamışam. Təzədən gəlmişəm. Dərman icra hakiminə şikayət eləmişəm. Daxili İşlər Nazirinə şikayət eləmişəm. Baş prokurora şikayət eləmişəm. Baxılmamışam. Dərman şikayət eləmişəm. Baxılmır. Güya ki, gəlib baxırlar. Amma bax, burada yazılıb ki, müəllim bildirir ki, yaşadığınız ünvana son dövrdə tikinti işləri aparılmıyor. Baxın, amma ev tikilir. Həmin ünvanı ev tikilir. Mən nədir, yoldaşım, polis sağlıyorum. Bu da evin əvvəlki vaxtı. Burada ağaclar var idi, kəsib ağacları. Ondan sonra balaca evlər idi burada. Evi söküb, ona aid olmayan evdir. Atam ona vəsiyyət eləmir. Söküb, təzdən yenisini dikib. Ancaq mənə göndəriblər ki, gəlib baxış keçiriblər, ev dikilmir. Mən cənab prezidentimlə kömək istəyirəm. Deyir, baxanımla kömək istəyirəm. Söküb, hamısına heç kim maraqlanmıyor bu işlə, mənim ailəmdir, yoldaşımı döyür, vəhşidəsini döyür. Bu barədə bütün polislər də bilir, hamısı da bilir. Amma işi bağlıdır. Xahiş edir, mənim köməkliyidir. Cənab prezidentimdən kömək istəyirəm.